Elşən İmamaliyev, bu günləri Lənkəranda Xəzər Lənkəran və Qarabağ komandalar arasında keçirilən möhtəşəm bir oyundur. Amma çox təəssüf ki, bugün bizim azərkeşlərimiz bu oyunu izləyə bilmirlər. Məlum səbəblərdən, hamı bilir ki, bu səbəblər nə səbəblərdir. Təbii ki, AFFA-nın verilmiş ədalətsiz qərarı bir azərkeşin etdiyi axmaq hərəkətə görə, yəni lazımsız hərəkətə görə bu boyda azərkeş camiyəsini cəzalandırmaq, ona bir ad vermək mümkündür. Bir nəfər kimi hamısı stadionun kənarında saxlanılıb və bu dəqiqə stadionun kənarında millərlə azərkeş var ki, onlar oyuna girmək istəyirlər, oyuna girməyə can atırlar və burada da mühafizə qüvvələri, polis əməkdaşları onları yaxın buraxmır. Təbii ki, onlar da əmr alıblar, hardan alıblar, bu yəqin ki, hamıya məlumdur. Vasif Abiyev, biz bütün Azərbaycan Premier Liqasını izləyirik. Bu izləməklə efirlərdə canlı yayımda da görürük ki, yəni bu Neftçi Qəbələ oyununda da belə bir oyun olmuşdu. Yəni Qəbələnin oyununda, Neftçinin oyununda bir dava düşmüşdü azərkeşlər arasında. Heç onları məsələn cəzalandırmamışdılar. Yəni AFFA-nın qərarını heç bir cəza çəkməmişdi. Amma bu gün isə artıq Xəzər Lənkəranın oyununda, ev oyununda heç bir azərkeş yoxdur. Mən buna çox təəssüfləndirəm. Yəni istəyərdim ki, yəni çox Lənkəran milləti, Azərbaycan xalqımız yəni bu Lənkəran oyununu bundan sonra da izləməyin AFFA-dan xahiş edərdik. Lənkəran sakini Rahim Muradov. Hal-hazırda mən Xəzər Lənkəran Ağdam oyununu izləmək istəyirdim. Nə İdman Azərbaycan kanalında, nə də ki stadionun ətrafına buraxmırlar. Hətta stadionun həndəvərinə belə yaxın buraxmırlar. Polis qüvvələri, daxili qoşun qüvvələri bizim Lənkəranlıları, Lənkəranlıları dedikdə isə Xəzər Lənkəranın mindən ordu, azərkeş ordusunu yaxın buraxmırlar. Ancaq biz həmişə, həmişə, hər yerdə kənddə olmuruq, şəhərdə olmuruq, harada olsaq da ürəyimiz Xəzər Lənkəranla vurulur. Amma biz inanırıq ki, Xəzər Lənkəran bu oyunda qalib gələcək və bu oyundan nəinki Qarabağ, hətta AFFA-ya da qalib gələcək Xəzər Lənkəran.